Yine paçalarımız gidecek uzun götürü içerisinde. Sonra geçirelim bu taraftan. Burada artık kibrit bize dedi. En iyi ölçüye gelir. Sonradan düşürü onun aşağı kısasını. Ben de onu getireceğim. Burak'ın bitir onu sonra. İlk öncə yerli geyim brendi kimi başlayan Chanel Baku Studio, daha sonra moda sahəsində tədris proqramı hazırlamağa başlayıb. Hal-hazırda 11-ə yaxın tədris proqramları var. Bunların içində muncuq işləmə, aksesuar dizaynı, eskiz, naxış işləmə, rəsim, moda tarixi və s. kimi mövzular var. Könül Quliyeva Chanel Studio haqqında Amerikanın səsinə danışıb. Keçən mövsüm, məsələn, 98 məzun tələbəmiz oldu. Əgər siz moda sahəsinə, moda sahəsində öz işinizi qurmaq istəyirsinizsə və yaxud şəxsi biznesinizi yaratmaq istəyirsinizsə və ya sanki bunu belə deyim də ancaq həvəskar olaraq məşğul olmaq istəyirsinizsə, modanın bütün sahələrinə uyğun olaraq təhsil ala bilərsiniz. Son illərdə fashion sahəsinə maraq artıb. Onların tələbləri arasında hər yaş qrupundan insanlar var. Ən kiçik tələbənin 8, ən yaşlı tələbənin isə 57 yaşı olub. Hamısının ilk dediyi üçün olur ki, uşaqlıq xəyalım olub da. Orta yaşdan yuxarıda, belə deyim, 35 plus tələbələr çoxu şikayətlənir ki, bizim vaxtımızda belə bir şans yox idi. Digər, məsələn, tələbələr, məsələn, o yeni yetmə yaşında olan tələbələr isə daha çox deyir ki, məsələn, valideynlər ciddiyə almadı bu sahəni, tutaq ki, başqa sahə üzrə oxudum. Əslində, mənim özümdə də elə bir problem olub, ona görə onları daha yaxşı başa düşürəm. Könül deyir ki, əvvəllər buna fikir verməsə də indi hiss edir ki, gördüyü iş qadınların həyatına yön verir. Çünki tələbələrin əksəriyyəti qadınlardır. Studiyada həm də fiziki məhdudiyyətli qadınlar da təhsil alır. Chanel Baku yerli geyim brendi olaraq fəaliyyətini hələlik saxlamışıq. Sonuncu kolleksiyamızı keçən payız nümayiş elətdirdik. Amma yenidən planlayırıq ki, növbəti aylarda yaz yay kolleksiyası, kapsul kolleksiyanı yenidən nümayiş elətdirək. Tələbələrlə bağlı planlarımız ondan ibarətdir ki, hardasa yaz aylarında, mart-aprel aylarında moda nümayişləri keçirməyi planlayırıq. Hansı ki, tələbələrimiz öz, belə deyək, qurduqları brendlərimi deyim, öz əl işlərini və yaxud öz eskizlərini geyim formasına rahat şəkildə nümayiş elətdirə biləcəklər. Bir baxımdan da o öz biznesini qurmuş tələbələrə dəstək olmuş olacaq. Hansı ki, belə deyim, özlərini təqdim eləmək üçün müəyyən bir platforma yaradılacaq onlara.